Aleykümselam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, seyitler kimlerdir? Çox insan seyit sözünü eşitəndə əsir, qorxu keçirir. Qorxurlar ki, seyidin nəsə xoşuna getməsə, onun cəddi var. Onun cəddi var, güya o cəddi insana zərər verə bilər, hətta öldürə bilər. Seyit barəsində açıq, adı dildə açıq, aydın dildə açıqlayardınız. Və bu şirkdirsə, şirkin nə olduğunu da, olduğunu aid insanları dil aydındır. Cavab odur ki, qardaş, seyit ağa deməkdir, başçı deməkdir, lider deməkdir. Peyğəmbər s.ə.v buyurur, Ənə seyyidu vələdi bəni Ədəm. Mən Adəm evladının seyyidiyəm. Yəni ki, başçısıyım. Vələ fəxr. Və bununla fəxr etmirəm, deyir Peyğəmbər s.ə.v. Başçı deməkdir seyyid, ağa deməkdir, başçı deməkdir. Lider deməkdir. Bu şər'i mənasıdır. Dində mənası bunun budur. Amma bunun insanların çoxunun başa düşdüyü seyyid deyəndə, yəni güya Peyğəmbər sallallahu aleyhi ve sellem əhli beytindəndir, nəslindəndir, kökündəndir. Bu ən çox şiələrdə məşhurdur. Hansı ki əksəriyyəti də onların belə deyək, saxtakar biznesmenlərdir, din tüccarlarıdır. Millətin başını aldadırlar Seyid deyə deyə. Seyid nə bilim, belə eləyəcək, Seyid belə gəldi, Seyid elə getdi. Daha Seyid də min hoqqadan çıxır, heç xəbərləri yoxdur ki, nə Seyid də Seyid qalıb, nə də bir şey. Heç vaxt şey, bəlkə də heç qardaşlar, Seyid deyir çoxsa bunlar, nə Seyid İranda kim gəldi, deyir Seyidəm, nə bilim, filan yerə kim qaldı, gəldi Seyidəm. Eləsi var, heç özünü atasını tanımır, kimdir, heç nəslin kökünü tanımır. Görsə ki, yalanını uydurub keçirə bilir din tüccarları və bunlar özlərini neynirlər, adlandırırlar belə. Qısacası, istəyirsən orijinal olsun, istəyirsən saxta olsun, fərqi yoxdur. Onlar insandan başqa bir şey deyirlər. Heç kəs heç kəsə zərər verə bilməz Allah Azza ve Celle istəmədikcə. Və seyid sözündən qorxmaq bu əqidənin, bu xurafi əqidələrə inanmağın səbəbindəndir, qardaşlar. Baxın, xurafi əqidələrə, Allah Azza ve Celle'ye inanmamağın səbəblərindəndir. Allahı tanımamağın səbəblərindəndir. Allah Azza ve Celle'nin layiq olduğu mənzilə qoymamaqlarının səbəblərindəndir. İnsanlar saxtakar inanclara düşərlərsə, batil inanclara düşərlərsə, insanlar inanclarını küfrün və şirkin üzərində qurarlarsa, onda o zaman nəticə budur. Seyyiddən də qorxarlar, çörəkdən də qorxarlar, pişikdən də qorxarlar, pendirdən də qorxarlar, nə bilim, hər şeydən qorxarlar. Faktu deyilmi? Bir çox insanlar var ki, duz yerə töküldüsə dəli olur. Qoyma dava düşəcək evdə. Bıçaq arxası üstə düşdüsə dəli olur. Nə bilim, evdə kimsə öləcək, heyvan öləcək, nə bilim, nəsə olacaq. Bayquş gəldisə, bayquşdan qorxur. Pişik belə keçdisə, vəssalam, o geri qayıtmalı, pişikdən qorxur. Bunların hamısı nədir? Bunların hamısı ondan irəli gəlir ki, bu insanlar tək olan Allah Azze ve Celle'nin əzəmətinə inanmırlar. Muhammed sallallahu aleyhi ve sellem gətirdiyi şəriətə inanmırlar. Bu, İslam dininin üzərində getməyən insanlardır. Ona görə bunlar hər şeydən qorxurlar. O, elə baxımından da seyiddən, qəbirdən, pirdən, ziyaratdan kim gəldi qorxurlar. Ona görə Allahdan həqiqi qorxan adam Allahdan başqa heç kəsdən qorxmur. Həqiqi Allahı tanıyıb, Allahdan lazım olduğu şəkildə qorxmayan adam Allahdan başqa hər şeydən qorxur.